Mən digər bloqerləri, Məhəmməd Mirzəli, Qabil Məmmədov, Əhsat Məmmədov və sairələrinin üzərinə hücum edənlər, e, Manaf Cəlilzadənin, Orxan Ağayevi döyüdürənlər, bunlar kimlərdir? Bu səhli mən vermişdim Dövlət Təhlükəsizlik Xidmətinə araşdırma tələb etmişdim. Əgər bunu araşdırıb mənə cavabını verməsəniz, məsuliyyət sizin üzərindədir. Bütün bloqerləri məsən sizin əleyhinizdə danışmağa mən də sövq edəcəm. Çünki Azərbaycan Dövlət Təhlükəsizlik Xidməti bu işləri əslində həyata keçirib də. Qadınların otaqlarına, yataq otaqlarına kamera qoyub şantaj elətdirən kimlər olubdu? DTX olubdu da, Əli Nağıyev olubdu da. Və dedilər ki, biz deyilik. Bunları həyata keçirən biz deyilik, əmin olun. Andı işdilər, aman etdilər. Sizə dedim onda sübutlar verin. Yaxşı kimlər də onun adını çəkin. Və mənə, mənə prezidentin mühafizə xidmətinin adını verdilər. Bəylərəyibovun adını verdilər. Azərbaycandakı o kürt klanının adını verdilər və ən əsası da indi sizə şəkildə göstərdiyim, bax bunu göstərdiyim Rabil Əhmədovun adını verdilər. Mən Rabil Əhmədov tanıyırdım mən, yoxsa Azərbaycan xalqı tanıyırdı. Kimisə onu tanıyırdı. Niyə kimi adını çəkiblər? Polkovnikdi Rabil Əhmədov İbrahim oğlu. Bəylərəyibovun arxasında gördüyünüz bu şəxs, bir neçə şəkli də var onun da, onu da göstərə bilərim mən sizə. Baxın, bunun məsəl üçün bu şəkli də var. Pavlovnikdir hal-hazırda. Bunun bu şəkli də var. Baxın. Və bunun, eee, Avropaya İlham Əliyevin səfərlərinə bax bu da var. Baxın, sizə bir videoda göstərəcəm. Baxın, videoda e, bir də gözür istəyirəm. Mən sizə indi bir videoda göstərəcəm. Baxın burada bu keçəl. Və bu keçəldə bax bu. İlham Əliyev gəlir, indi burada baxın düşür. Görüş keçirir. Avropaya bunun yedişini qadağan eliyiblər. Artıq Avropa polisində bununla bağlı xəbər var. Mən hələ ə, təxmin edirəm ki, Azərbaycanda bunu öldürəcəklər. Çox məlumatların üstünə açılır. Çünki mənim bir müsahibim olacaqdır və bu prezidentin mühafizə xidmətində baş verən cinayətlərdən, nələciklərindən həm də orqan ticarəti var, xəbərdar olan bir şəxsdir. O miqrasiya idarələrinə bununla bağlı məlumatı veribdi. Miqrasiya İdarəsi Avropa Polisinə xəbər veribdi. Çünki Avropa Polisinin nə əlaqəsi? Bu adam prezidentin mühafizəsində Avropaya girib çıxır. Bu səbəbdən Avropa Polisi xəbərdar edilibdi. İndi nə olacaqdı? İndi bilmirəm. İlham Əliyev hər səfərində gələrkən onun problemini həll edəcəkdi, girişinin maneəsini qarşılacaqdı çünki diplomatik pasportları var, bunların Avropa girişinin və s. bilmirəm. Amma Avropa Polisininə ciddi iş gedir və bizi öldürməyə çalışanlar, bizim üzərimizə adam göndərməyə çalışanlar məsə başında prezident aparatından bu dayanır bu dayanır. Və dedi dövlət təhlükəsizlik xidməti bu adamın adını mənə verdi və bildirdi ki, bu özünün e, idmançılardan ibarət kriminal dəstəsinə, ondan sonra e, Adil Əliyevlə birlikdə bunların e, işləri var. Prezidentin köməkçisi Məhrem Əliyevin qardaşı Adil Əliyev, deputat Adil Əliyev, baxın da mən şəkilini şəkil də sizə göstərəcəm. E, baxın, bu adam gördüyünüz kimi Adil Əliyev yanında lava mübariz kimi tanınan, o da onun da kriminal çevrada, dövlət mühafizəsində məşq olaanın Heydər Əliyev Arenaqçından Bakıya gətirənlərdən olubdur. Aksiyon klanının, Kürd klanının üzvlərindəndir və yanında da bax bu Rabo ləqəbli bu keçəl bu Rabil Əhmədov. Bəli. DTX-dən mənə məlumat verdilər ki, bu adamdır və adını dedilər, familiyasını dedilər, atasını adını dedilər. Mən bu prezidentin mühafizəsində hamının onların gizli saxladıqları şəxsin ad-familiyasını, atasının adını, vəzifəsini, rütbəsini vəsailərini hardan bilə bilərəm? Və indi əgər onlar da təşkib eləyirsə, çıxıb efirə mənim WhatsApp nömrəmi də bilirlər. WhatsApp nömrəmi də bilirlər, efirində deyə bilərlər və ya da şəxs məm özmündən də çıxıb kontakta girə bilərlər ki, ə bəs əslində bu deyir, belədir, vəsayətdir, bəylə xırdıb. Bəli. Ə, artıq mən də öz adımda məlumatlandırmışam və yaxın zamanda Rabonun, Rabo vasitəsilə mühafizə xidmətində hansı cinayətlər həyata keçibdi. İlham Əliyev bəylər Əyibov, Raboya hansı tapşırıqları verir? Azərbaycan da kimlərin evlərinə basqınlar kimlərin evinə basqınlar düzənlənməsi, kimləri tutub gətirilməsi, İlham Əliyevin hüzrərinə gətirilməsi, İlham Əliyevin hüzruruna gətirilməsi. Şahidlərdan, şahid danışacaq bullarımız. Hansı ki, bu adamlar bəleyaribo və rabo adamları tuturdu. Belə indi bu İlham Əliyev çapında olan Azərbaycanlı adamları da iş adamlarıdır və s.lərdir. Gətirirdi İlham Əliyevin iqamətgahına, hüzruruna, ayağının altına başına torba keçirib gətiriblər. Adam öldürüblər bu dəstələr, mühafizə xidmətinin dəstələri, prezidentin mühafizə xidmətinin dəstələri. Qulaq kəsiblər, adam döyübblər, ölüncəyə qədər döyübblər, göz çıxardıblər. Bu cür vəhşilikləri həyata keçiriblər. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.